Özbekistan son 2-3 il ərzində maşın satışına görə qonşu ölkələr arasında daha inkişaf edib. Rustavi bazarı Qafqazda ən böyük bazardır ki, burada Yaponiya, Almanya və başqa ölkələrin istehsalı olan maşınlardan istənilən qədər seçimlər etmək mümkündür. Bu bazarın Azərbaycan, Ukrayna, Ermənistan, Qazaxıstan kimi ölkələrdən daimi müştəriləri var. Maşınlar Gürcüstana Poti'dən daxil olur və avtobazarlara çıxarılır. Onlardan ən çoxu bizim bazara gətirilir. Gürcüstan Qara dənizin sahilində yerləşdiyi üçün bura gəmi ilə yük daşıma ucuz başa gəlir. Buna görə də gətirilən maşınların qiymətləri də ucuzdur. Ölkəyə gələn maşının gömrük rəsmiləşdirilməsindən keçməsi üçün 45 gün möhlət verilir. Bu müddət bitdikdə isə əlavə olaraq son 45 gündə icazə müddət tətbiq olunur. Mühərrikindən və ilindən asılı olaraq qiymətlər 700 dollardan başlayaraq 1500 dollara qədərdir. Bizim əsas müştərilərimiz azərbaycanlılardır. Həmçinin ermənilər, hindlilər, ruslar, hətta Vladikavkazdan da gəlməyə başlayıblar. Qazaxıstan və Qırğızıstandan da gəlirlər. Azərbaycanlılar əsasən Mercedes alırlar və hərdən olur ki, bahalı maşınlar da alırlar. Biz əsasən maşınları Amerikadan, Almaniyadan və son aylar Yaponiyadan gətirməyə başlamışıq. Gəmi ilə gələn maşınların modellərinə görə qiymətləri olur. Məsələn, Mercedeslər, Passatlar Almaniyadan Gürcüstana kimi 2200-2500 dollara başa gəlir. Amerikadan isə 3500-dən 4000-ə qədər gəlib çıxır. Müştərilərin arasında azərbaycanlılar da var. Onlar hesab edirlər ki, burada maşın ucuz olduğundan alıb aparmaq daha sərfəlidir. Bizə sərf eləyir belə. Ucuzluğuna, nə bilim də, bax belə. Polumuza yetiş. Haradasa 1000 dollar, 1500 dollar belə fərq edir gəlməyinə yerdən. Azərbaycana gələn müştərilər əsasən Opel və Mercedes markalı avtomobillərə üstünlük verirlər. Gürcüstandan 3500 dollara alınmış maşının mühərrikinin həcmi 2500-dürsə, gömrük rəsmiləşdirilməsi qiyməti 3-4000 dollar arasında dəyişir. Gətirilən maşınlar illərindən asılı olaraq gömrükdən buraxılır. Gömrük rəsmiləşdirilməsindən keçərkən Avropa maşınlarının istehsal illəri 2000-ci ildən, Rusiya istehsallı maşınlar isə 2007-ci ildən yuxarı olmalıdır.